76 kvadratlıq 129 min manata Qubçalı sizlərə gözəl bir mənzil təklif edirəm dəyərli dostlarımız. Mənzilimiz dolu əşyalı olaraq satılır. 76 kvadrat 129 min manata dəyərli izləyicilər. Yerləşmə yeri Xırdalanda 3 saylı, 2 saylı, 9 saylı məktəblərin tam yaxınlığında 7 mərtəbəli binanın 3-cü mərtəbəsindədir. Bina yeni tikili binadır dəyərli dostlarımız, müasir üslubdadır və sürətli lifti də mövcuddur dəyərli izləyicilərimiz. Mənzilimizin qonaq otağından sizlərə çəkilişə başladıq. Gördüyünüz kimi kifayət qədər genişlikdə və bütün əşyalarla təchiz olunmuş gözəl bir qonaq otağımız var və qonaq otağından isə mətbəx hissəsinə də keçidi var dəyərli izləyicilərimiz. Gördüyünüz kimi belə bir ara kəsmi ilə mətbəx də düzəlmişdir və mətbəx mebelinə qədər yığılıb. Evin istilik sistemi kombidir. Sadəcə palvu, paltarvu götür, gəl, gir, yaşa bir mənzildir. Gəl keçid eləyən mənzilin giriş hissəsi ilə tanış eləyək. Belə bir koridor hissəsidir. Koridordan otaqlara bölünür və koridorda başda burada belə bir sanuzel qovşağı yerləşir. Bütün aksesuarları mövcuddur dəyərli izləyicilərimiz. Geniş bir sanuzel qovşağımız mövcud idi. Gəl bir-bir yataq otaqlarıyla tanış olaq. 3 otaqlı bir mənzildir. 76 kvadrat, 129 min manata dolu əşyalı. Burada isə yataq otağıdır dəyərli izləyicilərimiz. Yataq otağındakı bütün mebellərlə təchiz olunub və qeyd edeyim ki, dəyərli izləyicilərimiz, bütün otaqlarda eyvan hissəsinə çıxışı var. Buradan yataq otağından da eyvan hissəsinə çıxışı var. Və keçid eləyək. Buradakı uşaq yataq otağımızı göstərək. Belə bir yataq otağımız da var. Dəyərli izləyicilərimiz, bura uşaq yataq otağı kimi nəzərdə tutulmuşdur. Bu otaqdan da eyvan hissəsinə çıxışı var dəyərli dostlarımız. Gəl yenidən qayıdaq qonaq otağına. Qonaq otağında da eyvan hissəsinə bu hissədən çıxışı var dəyərli dostlarımız. Eyvan hissəsi də kifayət qədər genişlikdədir. Evimiz də kifayət qədər genişlikdədir. Proyekti düzgün bölünmüşdür dəyərli dostlarımız. 76 kvadrat 129 min manata Qubçalı bir mənzildir. Səhifədəki nömrə ilə əlaqə saxlayıb ətraflı məlumat alıb yerində də baxış keçirə bilərsiniz. Sağ olun.